Heydər Əliyev sözün əsl mənasında xalqın adamı idi. Səmimiyyəti, sonsuz sevgisi və doğma xalqına təmənnasız xidməti ilə. O, Azərbaycan naminə gərgin və geniş məzmunlu fəaliyyətindən yorulmurdu. Həyatımın son dəqiqəsinə qədər mən bu xidməti edəcəyəm. Və heç bir şey məni qorxutmur, heç bir şey də məni çəkindirmir. Və mən bütün bu təxribatların, terrorların qabağında durmuşam və duracaqam. Azərbaycanın müstəqilliyini qorumuşam, qoruyacaqam. Xalqın adamı 10 may 19:30-da.